Bağırsaqları tərtəmiz təmizləyir. Parazit və qurdları məhv edir. 3 kilo sizləri arıqladacaq, zayıfladacaq və üzdəki səpki və sızanaqları bir dəfəlik məhv edəcək. Bu indi deyəcəyim ucuz və sadə ev şəraitində bir reseptdir. Mütləq videonu qeyd edin ki, itirməyəsiniz və əgər əziyyət deyilsə like edin, ürək işarəsinə basın ki, mənə də xoş olsun və abunə olun, daha çox faydalı videolarımı qaçırmayasınız deyə. Hazır etmək üçün isə 200 qram balqabaq tumunu blenderin içinə əlavə edirsiniz və 6 diş sarımsağı da əlavə etdikdən sonra gözəl bunu qarışdırın. Sonra üzərinə 100 qram təmiz bal əlavə edirsiniz. Yenə qarışdıqdan sonra diqqətlə dinləyin. Gündə 2 dəfə bunu qəbul etmək lazımdır. Bir xörək qaşığı səhər qəbul edirsiniz. İkinci xörək qaşığı axşam qəbul etdikdən sonra hər gün daha da sağlam, gümrah və gözəl olacaqsınız. İnşallah faydalı olsa yorumlarda mütləq davam et sözünü yazın ki, mənə də motivasiyon olsun. 2 həftəyə 6-7 kilo, 1 aya 10-15 kilo arıqlamaq və yaxud kökəlmək, çəki artımı istəyirsinizsə, Instagrama direktdə mənə şəxsiyə arıqlama və yaxud kökəlmə proqramı yazın.